30 yanvar 2 fevral tarixində Azərbaycan Əlil arabasında qılınc oynatma federasiyasının kuboku uğrunda qadınlar və kişilər arasında rapira, sabliya və şpaga növlərində yarışlar keçirilib. Finalda vuruşan idmançıları dəstəkləmək və mükafatlandırmaq üçün Milli Paralimpiya Komitəsinin prezidenti İlqar Rəhimov, Milli Məclisin deputatı Elmira Axundova, Milli Olimpiya Komitəsinin üzvü Mehman Kərimov və başqaları iştirak etmişlər. Aytəkin Həsənovaya hədiyyəni təqdim edib Nicat Vəli Gözəlov. Bugün bizim federasiyanın 2 yaşı tamam olur. Bu demək bir növ həm idmançılarımızın ustalıq səviyyəsinin artdığını göstərmək və idmançılarımızın gücünü yoxlamaq üçün. Həmçinin gördüyümüz, bu 2 il ərzində gördüyümüz işlər haqqında bir ictimaiyyətə məlumat vermək üçün biz bugün Federasiya Kubokunu keçirdik və inşallah düşünürük ki, bu Federasiya Kuboku davam edəcək və hər il Gənclər Günü ilə birlikdə bu yarışı keçirdəcək. Və əlbəttə ki, öz təşəkkürümüzü bildiririk Kanal 13-ə. Bizim federasiyanın, bizim klubun çətin anında Kanal 13 bizim yanımızda idi, biz bunu heç vaxt unutmarıq. Bizə dəstək verdi, bizim bizə qarşı olan haqsızlıq da, yəni bizim məsələnin ictimailəşdirilməsində öz töhfəsini verdi, öz rolunu oynadı. Bugün Federasiya Kuboku keçirildi, final görüşü. 4 gün davam edən yarışın bugün sonuncu günü idi. Final döyüşündə 5 idmançı qalmışdı və öz aralarında çıxış etdilər. Kişilərdə Abdulbağı Abdullayev 3 növün 3-ündə də birinci yeri tutdu. İkinci yeri bölüşdülər İlqar Kazımov 2 növdə və 1 növdə də Vazim Aslanov oldu. Qadınlarda Aytəkin Həsənova 2 növdə çempion oldu, 1 növdə də Qəndav Əkbərli. Yarış haqqında təsirlərim çox gözəl. Birincilik 2 növ üzrə. Amma şpagada rəqibim Fatimə xanım, onu da təbrik edirəm, birinciliyi o götürdü. Təəssüratlarım çox gözəldir, gələn hamıya təşəkkür edirəm. Sırf nəyisə eləmək deyil, bu dəstək bizim üçün böyük bir şeydir, gəlib bizə dəstək olmaqları. Hamıya təşəkkür edirəm, sizlərə təşəkkür edirəm, əsasda özəlliklə müəllimə, Asaf müəllimə. Bugünkü yarışımız çox gözəl keçdi, şpaga üzrə birinci yerə çıxdım. Hər kəsə təşəkkürümü bildirirəm, xüsusilə də bizim üzərimizdə böyük zəhmət olan Asaf müəllimə təşəkkürümü bildirirəm. Yarış çox gözəl keçdi, birinci yerə nail oldum, 3 növdə vuruşdum. Üçündə də birinci yerə çıxdım. İdman qatıldığım 1 ildir. 1 ildə də nailiyyətlərim olubdur. İnşallah bundan sonra da nailiyyətlər olacaq.